vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Hər birinizi 2 saylı internet televiziyasının efirində siyasi baxış verilişində salamlarım. Əziz tamaşaçılar, bugün Azərbaycan Silahlı Qüvvələri cəbhə bölgəsində əks hücum əməliyyatları ilə və əzimli qələbəsi ilə bir daha bütün dünyaya sübut etdi ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Almanyanın ARD televiziya kanalının müxbirinin qərəzli sualının cavabı olaraq ölkə başçısı Ali Baş Komandan cənab İlham Əliyev qətiyyətli şəkildə bildirdi ki, Dağlıq Qarabağ bizim üçün ədalət, milli qürur və beynəlxalq hüquq məsələsidir. Müzakirələrimizi millət vəkili Cavid Osmanovla davam edəcək. Cavid müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Təşəkkür edirik ki, dəyərli vaxtınızdan ayırıb studiyamızın qonağı olduğunuz. Cavid müəllim, artıq Azərbaycan dövləti ordu quruculuğuna böyük töhfə veribdir və bugün onun nəticəsidir ki, rəşadətli ordumuz döyüş meydanında şücaət göstərir. Düşmən tapdağı altında olan torpaqlarımızı düşmən tapdağından azad edir. Artıq 200-ə yaxın yaşayış məntəqəsi, 4 şəhərimiz, 3 qəsəbəmiz, strateji yüksəkliklərimiz artıq azad edilibdir və Azərbaycan bugün 27 ildir ki, kağız üzərində qalan BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsini icra edir. Sizin fikirlərinizi öyrənmək istərdik. Siz necə dəyərləndirmə aparardınız? Əlbəttə ki, sentyabr ayının 27-sindən bugünə kimi davam edən rəşadətli ordumuzun antiterror əməliyyatları davam edir. Və Cənab Prezidentimizin, Ali Başkomandanımızın rəhbərliyi ilə milli ordumuz düşmənə sarsıdıcı zərbələr endirir, düşmən panikadadır, təşviş içərisindədir, geri çəkilir, qaçır və əlbəttə ki, milli ordumuzun qarşısında tab gətirə bilmir. Məlumat üçün deyim ki, Azərbaycan ordusu dünya reyting cədvəlində dünyanın ən 50 güclü ordular sırasındadır. Əlbəttə ki, bunun kökündə ilk növbədə Cənab Prezidentimizin 17 illik fəaliyyəti dövründə başa gəlibdir və Cənab Prezidentimiz ordu quruculuğunu hər zaman prioritet sahə kimi dəyərləndirib, qiymətləndirilib və nəticədə artıq göz qabağındadır. Düşmən Azərbaycan ordusunun qarşısında tab gətirə bilmir. Düşmənimiz çox azğındır, düşmənimiz vandaldır, barbardır, düşmənimiz terroristdir və Azərbaycan ordusu Ermənistan tərəfinin növbəti təxribatlarının həyata keçirdiyi sentyabr ayının 27-sində sübh saatlarında başlayaraq antiterror əməliyyatları həyata keçirir və düşmən tərəfində təkcə Dağlıq Qarabağda yaşayan ermənilər deyil, onların hərbi hissələri deyil, qondarma rejiminin hərbi hissələri deyil, eyni zamanda birbaşa Ermənistan silahlı qüvvələridir və bununla yanaşı da müxtəlif terror təşkilatlarından, PKK-dan, Suriyadan, Libyadan, Avropa ölkələrindən, hətta Kanadadan və digər ölkələrdən bura gəlmiş muzlu terrorçulardan Azərbaycan ordusu mübarizə aparır. Azərbaycan öz haqlı, ədalətli mübarizəsini aparır. Siz də çox düzgün qeyd elədiniz ki, 27 il bundan əvvəl BMT-nin Təhlükəsizlik Şurasının bununla bağlı 4 qətnaməsi var idi, Dağlıq Qarabağ, Ermənistan-Azərbaycan münaqişəsindən bağlı və bu 4 qətnamədə açıq şəkildə qeyd olunmuşdur ki, erməni silahlı qüvvələri, ümumilikdə erməni və digər silahlı qüvvələr Azərbaycanın işğal altında olan 20% torpaqlarından dərhal, gerişəsiz və tam şəkildə çıxmalıdırlar. Çox təəssüf ki, 27 il ərzində bu məsələ öz həllini tapmamışdır, icra olunmamışdır. Və nəhayətdə Ermənistanın, bir daha deyirəm, təxribatlarının nəticəsində Azərbaycan ordusu BMT-nin 4 qətnaməsini icra etməyə özü başladı. Artıq bu qətnamənin ikisi tamamilə icra olunubdur. Yəni, alınmış o bayaqda qeyd elədiyiniz 200-ə yaxın yaşayış məntəqəsinin məsələn, o iki qətnamədə öz əksini tapırdı. Və bugün Azərbaycan rəşadətli ordusu Ali Başkomandanımızın rəhbərliyi ilə yerdə qalan iki qətnamənin icrasını həyata keçirdir. Bu ilk növbədə elə bizim kağız üzərində qalan BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsinin məhz icrası üçün mən düşünürəm ki, BMT özü Azərbaycana minnətdarlığını bildirməlidir ki, 27 ildir icra olunmayan qətnamələr Azərbaycan tərəfi icra edir. İkincisi, bu döyüşlərin aktiv fazası başladıqdan sonra
Hər birimiz gördü ki, çoxlu sayda təzyiqlər var idi Azərbaycana. Ölkə prezidenti Cənab İlham Əliyev bütün bu təzyiqlərin hər birinə sinə gətirdi. Və biz görünən tərəfini görürük, amma görmədiyimiz o qədər təzyiqlər var ki, mən düşünürəm ki, bütün hamısına Cənab Prezidentimiz sinə gətirdi. Və artıq dünya ictimaiyyəti də Azərbaycanın haqlı savaşını dəstəkləyir. Yeni döyüşlər başlanan vaxtları biz görürdük ki, Azərbaycana bir sıra ölkələrin liderləri də təzyiqlər göstərirdilər. Beynəlxalq təşkilatların təzyiqləri açıq-aşkar görsənirdi. Amma artıq dünənə kimi qərəzli mövqeydən çıxış edən və ikili standartlardan çıxış edən hətta beynəlxalq təşkilatlar da Ermənistanın terrorçu olmasını və Azərbaycana qarşı olan 30 ilə yaxındı işğal siyasətini artıq qınayır və xüsusən də bu döyüşlər zamanı mülki əhalimizi hədəfə almasılarını çox tutarlı bəyanatlarla qınayırlar Ermənistan tərəfini. Digər bir tərəfdən müharibənin əsas gedişləri əlbəttə ki, döyüş meydanıdır. Burada ordumuz, bir daha deyirəm ki, rəşadətli ordumuz düşmənə sarsıdıcı zərbələr endirir. Bunu Müdafiə Nazirliyinin yaydığı məlumatlarda, video görüntülərdə, hər gündəlik keçirilən briefinglərdə, Prezident Administrasiyasının rəsmilərinin keçirdiyi briefinglərdə də görürük. Digər iki istiqamət biri diplomatiyadır və bayaq qeyd elədiyimiz elə o beynəlxalq təşkilatların o cümlədən dünya dövlət liderlərinin belə deyək, artıq neytral qalması və bir çoxlarının da Azərbaycanın ərazi bütövlüyünü dəstəkləməsi artıq Azərbaycanın diplomatiyada olan uğurudur. Yadınızdadırsa, bugünlərdə bir neçə gün bundan əvvəl ATƏT-in Minsk qrupunun həmsədr ölkələri BMT-nin Təhlükəsizlik Şurasında yeni bir qanun layihəsi hazırlayırdılar və Azərbaycan bir il bundan əvvəl sədirliyini öz öhdəliyinə götürdüyü qoşulmama hərəkatının 7 üzv ölkəsi konkret mövqe ortalığa qoydular və bu qanun layihəsinin qərəzli qəbul olunmasına qarşı çıxdılar və bu qanun qəbul olunmadı. Bu, diplomatiyada olan uğurların bir hissəsidir. Əlbəttə ki, çox məsələlərdən danışmaq olar, vaxt məhdudiyyəti buna imkan vermir. Üçüncü bir tərəf, informasiya müharibəsi. 90-cı illər müharibənin Dağlıq Qarabağın işğal və digər 7 rayonumuzun işğal edildiyi bir müddət hər birimizin yadımızdadır. O zaman Azərbaycan eyni zamanda informasiya blokadasında idi. Azərbaycan torpaqları işğal edildiyi bir zamanda Azərbaycana qarşı sadəcə orada təzyiqlər var idi və dünyada belə bir ictimai rəy yaranmışdır ki, güya ki, bu torpaqlar doğrudan da Ermənistan torpaqlarıdır və Ermənistan öz torpaqlarını işğaldan azad edir. Amma bugünkü artıq biz mənzərəyə baxsaq, görərik ki, tamamilə fərqli bir mənzərə yaranıbdır. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin sentyabr ayının 27-sindən bugünə dək dünyanın aparıcı informasiya agentliklərinə, televiziyalara verdiyi müsahibələr dünyada bu mənzərəni tamamilə dəyişdi. Eyni zamanda əlbəttə ki, Azərbaycan həqiqətləri dünyaya çatdırıldı. Eyni zamanda əlbəttə ki, Cənab Prezidentimizin elə 17 il ərzində apardığı xarici siyasətin, beynəlxalq siyasətin kökündə də elə məhz Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması idi. Və informasiya müharibəsində də biz görürük ki, artıq biz Ermənistanı üstəliyirik. Bura biz nəzər salsaq ki, Ermənistanın illər boyu kök salmış dünyanın aparıcı ölkələrində çox böyük diasporaları var və bunu etmək çox çətin bir məsələ idi, amma Azərbaycan Prezidenti Cənab İlham Əliyev bu məsələnin də öhdəsindən çox peşəkarcasına gəldi. Baxmayaraq ki, həmən agentliklərin və yaxud televiziyaların Cənab Prezidentə ünvanladığı suallardan əksəriyyətində biz görürdük ki, qərəzlilik var. Cənab Prezidentimiz çox peşəkarcasına və bir daha dünyaya nümayiş elətdirdi ki, o dünya səviyyəli bir liderdir, çox hazırlıqlı bir şəxsiyyətdir və dünyada gedən proseslərin hər birini yaxından izləyir və jurnalistlərin də qərəzli suallarını çox peşəkarcasına cavablandırmaqla informasiya müharibəsində də Azərbaycanın
uğurunun məhz kökünü, təməlini qoymuş oldu. Cəhət Məmlə, düzgün buyurdunuz ki, bugün həqiqətən də ön cəbhədə ordumuz savaşır, arxa cəbhədə isə ölkə başçısı, Ali Baş Komandanımız Cənab İlham Əliyev Azərbaycana təzyiq göstərən dövlətlər qarşısında mübarizə aparır və biz qürur duyuruq həqiqətən də ordumuzla, Ali Baş Komandanımızla. Daha bir məsələyə münasibət bildirməyinizi istərdim. Bilirsiniz ki, bu günlərim işğalçı Ermənistan bəzi nüfuzlu dövlətlərə yalvarışlar edir ki, müharibə dayansın. Lakin digər tərəfdən humanitar atəşkəs rejimini kobud şəkildə pozur və mülki əhalimizə qarşı, siz də bayaq qeyd etdiniz ki, mülki əhalimizə qarşı terror aqları törədirlər. Bəs bu riyakar Ermənistanın məqsədi nədir? Nə etmək istəyirlər bunlar sizcə? Əlbəttə ki, Ermənistanın bugünkü terrorçu hərbi siyasi rəhbərliyinin siyasətinin mərkəzində faşizm siyasəti deyilir. Bu bir. Və heç kəsə artıq şübhə deyil ki, bu dövlət artıq terrorist bir dövlətə çevrilibdir. Təkcə Ermənistanın bugünkü faktiki idarə edən şəxslər deyil, eyni zamanda biz görürük ki, artıq erməni diasporunu idarə edən, xarici dövlətlərdə də idarə edən şəxslər birbaşa beynəlxalq terroru dəstəkləyən, terrorçuluğa çağırışlar edən bir şəxslərdən ibarətdir. Yəni, mahiyyətcə artıq Ermənistanı, həm Ermənistanın daxilində idarə edən, o cümlədən beynəlxalq aləmdə idarə edən şəxslər mahiyyətcə terrorçulardırlar. Və beynəlxalq terrora çox böyük töhfə və dəstək verən və terrorizmi yaymaqa, belə deyək, cəhd edilən şəxslərdən ibarətdirlər. Əlbəttə ki, Ermənistanın siyasəti hər zaman məkirli və çirkin olubdur. Və istənilən onlar məqsədlərinə çatmaq üçün bütün namərdliklərə hazır olan bir artıq özlərində bir obraz yaradıblar. Bu döyüşlərin gedişində də biz gördük ki, onlar təxribata 27 sentyabrda onlar başlasalar da və Azərbaycanın yeni ərazilərini işğal etmək niyyətləri olsa da, ilk növbədə əlbəttə ki, rəşadətli ordumuzun qarşısında tab gətirə bilmədilər və onlar arxa cəhbəyə, belə deyək, qaçaraq artıq bir neçə rayonumuz, şəhərimiz, kəndlərimiz işğaldan azad olunmuşdur. Bununla belə Ermənistan bir çox dünya liderlərinə, xüsusən aparıcı dünya liderlərinə, fövqal ölkələrin rəhbərlərinə, Rusiya prezidentinə, Fransaya, Amerika Birləşmiş Ştatlarına, o cümlədən çox nüfuzlu beynəlxalq təşkilatlara, NATO kimi bir quruma müraciətlər elədilər və onlar da açıq mövqe sərgilədilər ki, döyüşlər Azərbaycanın öz ərazilərində gedir və Azərbaycan öz ərazilərini işğaldan təmizləyir. Yəni, Azərbaycan haqqı, ədaləti bərpa edir. Əlbəttə ki, biz Fransa simasında biz gördük ki, açıq şəkildə ilk günlərdə Azərbaycana təzyiqlər var idi. Sonradan bu məsələ tamamilə ortadan qaldırıldı. Düzdür, gizli yollarla, qaçaqmalçılıqla və yaxud hansısa bir yollarla Ermənistana bugün dəstək var. Bəli, silahlandırılır. Baxmayaraq ki, ordumuz həqiqətən də Ermənistanın bugün hərbi texnikasını demək olar ki, tamamilə darmadağın edibdir. 3 milyarda yaxın ziyan vurur. Darmadağın edilmiş silah-sursat, cənab prezidentimiz də bir neçə dəfə bunu, xüsusən xarici, belə deyək, televiziyalar verdiyi müsahibələrdə də qeyd edilib ki, bugün 8 milyard dollara yaxın xarici borcu olan dövlət 3 milyard dolları hələ biz məhv elədiyimiz silah-sursatdır və yaxud qənimət götürülmüş silah-sursatdır və hələ də var. Bu silahları haradan alıblar? Bu, deməli, beynəlxalq konvensiyaları ilə Ermənistan burada da pozubdur. Əlbəttə ki, bilirsiniz, orada nə qədər silah gəlsə də belə, o silahın arxasında dayanan erməni əskərinin döyüşlər gedən zaman qorxudan gözü kör olursa, qulaqları eşitmirsə, ayaqları titrirsə, əlləri titrirsə və o silahdan istifadə etmək qabiliyyətini itirirsə, o silahları o dövlətlər, fikirləşirəm ki, nahaq yerə göndərirlər. Onların hər birini Azərbaycan ordusu dəqiq atəşlərlə məhv edir və edəcəkdir. İkinci bir tərəfdən siz qeyd elədiyiniz mülki əhalinin hədəfə alınması. Mülki əhalinin hədəfə alınması Ermənistanın döyüş meydanında və digər o dediyim cəhbələrdə, diplomatiyada, informasiya müharibəsində uduzmağının bir təzahürüdür. Birincisi bu növbəti bir soyqırım kimi qiymətləndirmək olar. Xocalı soyqırımından sonra bu Azərbaycan xalqına qarşı növbəti bir soyqırımdır. Və düşmən artıq Azərbaycan ordusuna tab gətirmədikcə, əlbəttə ki, belə təxribatlara əl atır
Ve bununla da Azerbaycan halkının iradesini sındırmaya çalışır. Ama düşman artık özü de görür ki bu əks effekt nümayiş elətdirir. Çünkü her bir Azerbaycan tarafı atılan mermi Azerbaycan halkını daha da birleştirir, daha da korkmaz edir ve Ali Başkomandanımızın etrafında daha sık birleştirir ve Azerbaycan ordusunun arkasında dayanır. Ona göre de düşmanın bu hamleleri de belə deyək, əks effekt verir ve elbette ki burada mülki əhalimizin düşmənin bu varlığı nəticəsində 91 nəfər mülki əhalimizin bunlardan 11-i uşaqlardı. Bəli, dünya ictimaiyyəti nəinki mən düşünürəm ki hər hansı bir bəyanatlardan çıxış etməlidir. Beynəlxalq təşkilatlar artıq Ermənistana sanksiyalar tətbiq eləməyin vaxtı gəlib çatıbdır. O Ermənistana ki, bugün siyasətinin mərkəzində faşizm və terrorizm mahiyyəti deyilir. Düzgün qeyd etdiniz, çünki bugünlərim Ermənistan informasiya mübarizəsində də terrorizmi deyək ki, nümayiş etdirir. Bilirsiniz ki, Fransanın TF kanalının müxbirinə hədə qorxular gəlmək. New York Times qəzetində objektiv məlumatın məqalənin dərc olunmasından sonra ABŞ-da yürüyüşlərin keçirilməsi, bunlar hamısı informasiya müstəvisində də terror aktının olmağının bariz nümunəsidir. Lakin təəssüflər olsun ki, dünyaya demokratiya dərsi keçənlər belə bir yürüyüşlərə, belə bir təxribatlara susurlar. Çox təəssüflər olsun. Digər bir məsələyə də münasibət bildirməyinizi istərdik. Bilirsiniz ki, Türkiyə-Azərbaycan qardaşlığı, dostluğu həqiqətən də belə bir dövrdə bizim dostumuz kimdir, düşmənimiz kimdir tanıdıq və elə Türkiyənin keçmiş başnaziri Binəli Yıldırım da müsahibəsində bildirdi ki, Azərbaycanın dostu bizim dostumuzdur, düşməni bizim düşmənimizdir. Biz hər zaman Azərbaycanın yanındayıq və bugün Türkiyənin mənəvi dəstəyini hiss edirik. Türkiyə-Azərbaycan dostluğunun gələcək perspektivləri haqqında nə deyə bilərsiniz? Əlbəttə ki, döyüşlər onu göstərdi ki, Azərbaycanın yanında olan dostları da var. Və bunların önündə əlbəttə ki, Türkiyə gedir, qardaş Türkiyə ölkəsi gedir, Türkiyə ilə Azərbaycan ulu öndərimiz Heydər Əliyev elə vaxtı ilə dediyi kimi bir millət, iki dövlətdir və bu əlaqələri həm xalqlar arasında, həm dövlətlər arasında əlbəttə ki, bu səviyyəyə gətirən iki güclü lider Cənab Prezidentimiz İlham Əliyev və Türkiyə Cümhuriyyətinin Prezidenti Cənab Rəcəb Tayyip Erdoğan olmuşdur. Çünki bu qədər yaxınlaşma, bu qədər qardaşlıq, dostluq nümunəsi, strateji tərəfdaşlıq nümunəsi bütün sahələrin iki dövlət arasında çox yüksək peşəkarlıqla inkişaf elətdirən dünyada ikinci belə bir dövlətlər yoxdur. Və ilk müharibənin aktiv fazası başlayandan, yəni sentyabr ayının 27-sindən, sübh saatlarından başlanandan bugünə kimi başda Türkiyə prezidenti olmaqla Türkiyə rəsmiləri bəyanatlardan çıxışlar etmiş və onlar ilk növbədə mənəvi dəstək olmuşdular və konkret olaraq onlar Azərbaycanın bu müharibədə, vətən müharibəsində haqqı, ədaləti bərpa etdiyini və ona görə də Azərbaycanın yanında ilk növbədə olduqlarını bütün dünyaya nümayiş etdirdilər. Əlbəttə ki, Türkiyə rəsmilərinin bu bəyanatları bəzi dövlətləri ola bizim qıcıqlandırırdı. Amma bütün bunlara baxmayaraq, Türkiyə kimi bir dünya çapında güclü bir dövlətin Azərbaycanın yanında olması əlbəttə ki, bizim baxımımızdan çox vacib bir məsələ idi və Azərbaycan bir daha hiss elədi ki, Azərbaycan tək deyil, Azərbaycanın Türkiyə kimi qardaşı var. Əlbəttə, biz burada digər dövlətləri də qeyd eləməliyik. Pakistan kimi, bəli, digər Ukraynanın mövqeyi, qonşu Gürcüstanın mövqeyi açıq şəkildə öz dostluq nümayiş elətdirdilər. Və bir çox ölkələri biz nümunə gətirə bilərik ki, və bu təxminən 35, 36, 37 günlük müharibələrdə, bir aydan biraz çox gedən müharibədə, döyüşlərdə biz gördük ki, Azərbaycanın doğrudan da çoxlu sayda dostları var. Çoxlu sayda dostları var. Əlbəttə ki, bunun kökündə ilk növbədə Azərbaycan öz haqlı müharibəsini, haqlı savaşını aparması dayanır. Eyni zamanda Cənab Prezidentimizin 17 illik fəaliyyəti bunun
bugün artık neticesidir, məntiqi neticesidir ki, bariz nümunəsidir ki, biz gündelik hayatımızda onu artık hissedirik. Teşekkür ederim. Cavid müəllim, minnettarlığınızı bildiririk. Ətraflı müzakirələrə görə bir daha sizə çok sağ ol deyirik. Çok sağ olun. Mən teşekkür ederim. Ve yekunda onu da əlavə eləmək istəyirəm ki, Cənab Prezidentimiz de her zaman qeyd edir. Artık xalqımız da buna əmindir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Teşekkürler. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldi. Xatırladaq ki, qonağımız Azərbaycan Respublikası Milli Məclisinin deputatı Cavid Osmanov idi. Sağ olun, gələn görüşlərə dək.